Prezidentin Novruz bayramını cıdır düzündə qeyd etməsi çox mühüm addımdır. Uzun illərdir ki, biz bu tarixi bayramı öz tarixi torpaqlarımızda qeyd etməyi arzu edirdik. Prezident çıxışlarında da tez-tez bu istəyini dilə gətirirdi. Ümumiyyətlə, liderin sözləri əhalidə ovqatın dəyişməsinə və ruh yüksəkliyinin yaranmasına çox təsir edir. Bu sözləri Publika.az-a açıqlamasında sosioloq Əhməd Qəşəmoğlu deyib. Ekspert bildirib ki, ölkə başçısının cıdır düzündən xalqa müraciət etməsi cəmiyyətin psixologiyasında çox böyük tarixi dönüş yaradır. Çünki biz 30 ildir gecə gündüz dua edirik ki, Novruzu o torpaqlarda qeyd edək, istənilən bayramda və ya şənlikdə bu arzını dilə gətirirdik. Bir neçə il əvvəl düşmən cıdır düzündə yallı getdi və göstərməyə çalışdı ki, bu torpaqlarda istədiyini edə bilər. Bu cəmiyyətdə ciddi psixoloji sarsıntı yaratmışdı. Şükürlər olsun ki, Ali Baş Komandanın rəhbərliyi ilə qüdrətli Azərbaycan ordusu ədaləti bərpa etdi. Düşmənin layiqli cavabını verdi. Torpaqlarımızın işğaldan azad olundu. Odur ki, Prezidentin Novruz bayramını cıdır düzündə qeyd etməsi xalqımızda ikiqat təsirə malikdir. Bu, əhalidə böyük ümid yaradır. Eyni zamanda düşmənə vurulmuş psixoloji zərbədir. Ermənilər bir vaxtlar işğalçı olmaları ilə fəxr edərək Qarabağın onlara məxsus olduğunu iddia edirdi. Qüdrətli Azərbaycan ordusu göstərdi ki, onları torpaqlarımızdan qovmağa, cıdır düzündə isə Novruz tonqalı qalamağa qadirdir. Prezidentin addımını çox yüksək qiymətləndirirəm, xalqın ona rəğbəti daha da böyüdü. Bu, həm düşmənə, həm də dünya əhalisinə beynəlxalq səviyyədə ötürülən ciddi mesajdır. Rusiyada təhsil alan Azərbaycanlı tələbələr bu ölkəyə qayıda bilərlər. Yeni Sabah.az xəbər verir ki, bu barədə Rusiya Elm və Ali Təhsil Nazirliyi qərar verib. Nazirlik Rusiya Federal İstehlakçılarının hüquqlarını və insan rifahı sahələrinə nəzarət xidmətinin epidemioloji vəziyyətin təhlükəsiz hesab etdiyi ölkələrdən, o cümlədən Azərbaycandan olan tələbələrin təhsillərini davam etdirmək üçün Rusiyaya qayıtmasına icazə verib. Rosbotrebnadzor epidemioloji cəhətdən müsbət hesab etdiyi 25 ölkənin siyasında Azərbaycanla yanaşı, Türkiyə, Belarus, Qazaxıstan, Qırğızıstan və digər dövlətlər də var. Əcnəbi tələbələr Rusiyaya gəlməmişdən 10 gün əvvəl ali təhsil ocağını xəbərdar etməli, ha belə yola çıxmazdan 3 gün əvvəl COVID-19 testi verməlidirlər. Rusiyaya gəldikdən sonra tələbələr 72 saat ərzində təkrar yoxlanışdan keçməlidirlər. Rusiyada hazırda 300 minə yaxın əcnəbi tələbə təhsil alır. Amerika Birleşmiş Ştatı Rusiya gərginləşməsindən Ukraynada zərər görə bilər. Pravda.az-ın məlumatına görə bu sözləri Ukrayna Daxili İşlər Naziri Arsen Avakov deyib. Bidenin sözlərini şərh edən Avakov bildirib ki, Ukrayna hələ 2014-cü ildə Putinin qatil olub olmamasını özü üçün dəqiqləşdirib. Avakov Donbasdakı müharibədə 13.000-dən çox insanın həyatını itirdiyini xatırladıb və bildirib ki, bu yalnız BMT-nin rəsmi məlumatlarında qeyd edilir, lakin həqiqi rəqəmlər daha qorxuludur. Putin dəstələrini ora, Ukraynanın şərqinə gətirməsəydi onlar ölməzdirlər. Avakov Putin və Biden arasında başlayan qalmaqalın yeni bir soyuq müharibəyə çevrilə biləcəyinə inanır. Bunun Ukrayna üçün onsuz da böyük isti bir müharibə ilə nəticələnəcəyi istisna deyil. Bu oyunda Putin dəyişmiş şuur ilə növbəti avanturanı reallaşdıra bilər. Bu avantura Ukraynaya baha başa gələ bilər. Nazir Putinin Bidenə verdiyi cavabda nüvə potensialını yenidən xatırladığına diqqət çəkib. Qərb mədəniyyətinin bir standartı var. Həyata hörmət. Bunu Putin'də hiss etmirəm. Bu dəhşətlidir. Bu quduz itin Ukraynaya soxulmasının qarşısını necə alacağımızı düşünməliyik. Zəngəzur bölgəsində sərhədlərin dəqiqləşdirilməsi prosesinin gedişi ilə bağlı növbəti açıqlama yayılıb. Publika.az xəbər verir ki, Gürüz şəhərinin meri Aruş Aruşanyan bunları söyləyib. Hazırda sərhədin delimitasiyası qismən başa çatıb. Biz prosesin 100% yekunlaşdığını deyə bilmərik. Onun sözlərinə görə işin gedişində cari problemlər ortaya çıxır. Yenə də hansı danışıqlar aparılır? Həmin ərazinin sahibinin hansı tərəf olması müəyyənləşdirilir? Mer Azərbaycanın Xinzirək kəndi tərəfə bir neçə metr irəliləməsi iddiası ilə bağlı etdiyi müraciəti də xatırladım. Bəli, belə fakt var. GPS sistemi yenə göstərdi ki, bura onların ərazisidir və onlar irəli gəliblər, Aruşanyan etiraf edib. Görüs Merin hakimiyyətdən şikayətlənib. Onun sözlərinə görə, silahiyyət sahibləri nə baş verdiyini aydınlıq gətirmirlər. Kommunikasiyaların blokadadan çıxarılması həm Ermənistan, həm də Azərbaycan üçün faydalıdır. Yolların açılması Azərbaycan üçün faydalıdır, çünki
onun Naxçıvanla əlaqəsi olmalıdır. Ermənistan üçün də faydalıdır, çünki Rusiya və İranla etibarlı dəmir yolu əlaqəsinə ehtiyacımız var. Bu, iqtisadiyyatımızın əhəmiyyətli dərəcədə dəyişə biləcəyi deməkdir. Bu sözləri Ermənistanın baş naziri Nikol Paşinyan Herkimbaz-Mabert kəndinin sakinləri ilə görüşündə səsləndirib. Milli Nöqtaz Modern Nöqtaz'a istinadən bildirir ki, Paşinyana görə bölgədəki ən böyük problem Ermənistanın düşmən kimi qəbul edilməsi və Ermənistanın da digərlərini düşmən hesab etməsidir. Bu qapalı zəncirin bir şəkildə idarə edilməli olduğunu bildirməliyik. Çünki bu, bizim və başqalarının qarşılaşdıqları ən böyük çətinliklərdir. Bu, asan bir sual deyil, asan olsaydı çoxdan həll edilərdi, deyə o bildirib. Paşinyan vurğulayıb ki, Qarabağ məsələsi hələ də həll olunmayıb. Paşinyan çıxışında Ermənistanın keçmiş prezidenti Levon Torpetrosyanın Paşinyanın yeganə çıxış yolu dərhal istifa verib ən azından müvəqqəti olaraq xarici ölkəyə getməlidir açıqlamasına da münasibət bildirib. Levon Torpetrosyan deyir, təşkil edin, qoy başnazir ölkəni tərk etsin. Levon Torpetrosyan şərəfli kariyerası boyunca iki dəfə çox yaxşı bir qaçış nümunəsi göstərib. Qaça bilən bir insana bənzəyirəm, əgər xalqım mənim güllələnməyimə qərar verərsə, təvazökarlıqla divarın altında dayanacağam. Qoy heç kim xalqın hər hansı bir qərarından sonra qaçacağımı düşünməsin, deyə Paşinyan vurğulayıb. Azərbaycan xalqı 30 ilə yaxın Novruz bayramını işğaldan azad olunmuş torpaqlarda, Qarabağda, Şuşada qeyd etməyi arzulayırdı. 44 günlük vətən müharibəsində Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi altında Azərbaycan ordusu böyük qələbə qazandı və xalqımız arzusuna çatdı. Bunu Milli Məclisin deputatı Könül Nurullayeva deyib. O qeyd edib ki, Prezident İlham Əliyevin Azərbaycanın rəhbərliyi dövründə qarşıya qoyduğu və xüsusi prinsipiallıqla qətiyyətlə həllinə doğru inamla irəlilədiyi əsas hədəf Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması idi. Dövlət başçısının da bəyan etdiyi kimi Qarabağ hər zaman dövlət siyasətinin mərkəzində olub. Azərbaycan heç bir halda bir addım belə öz mövqeyimizdən kənara çəkilmədi. Ərazi bütövlüyü məsələsində dövlətimiz heç vaxt güzəştə getmədi. İllər ərzində nümayiş olunan bu prinsipiallıq xalqımızı böyük qələbəyə yaxınlaşdırırdı. Deputatın fikrincə, məhz siyasi iradənin, qətiyyətin sayəsində bu il Novruz bayramı Şuşada, Cıdır düzündə qeyd olunur. Şuşa həm də Azərbaycanın milli ruhunu qoruyan şəhərdir. Alınmaz qalı olan Şuşanın Azərbaycan ordusu tərəfindən böyük qəhrəmanlıqla azad olunması tarixi hadisədir. Ermənistan rəhbərliyinin Şuşada sərxoş vəziyyətdə rəqs etməsi artıq qürur və milli heysiyyət məsələsi idi. Azərbaycan sona qədər bu vəziyyətlə barışa bilməzdi. Prezident İlham Əliyev vətən müharibəsinin ilk günlərində bəyan etmişdi ki, işğal edilmiş torpaqların hər bir qarışı bizim üçün doğmadır, əzizdir. Hər bir kəndin dəyəri, qiyməti o bir kəndlə müqayisədə, o bir şəhərlə müqayisədə eynidir və bərabərdir. Könül Nurullayeva vurğulayır ki, Şuşanın Azərbaycan xalqının qəlbində xüsusi yeri var. Şuşa Azərbaycanın tarixi şəhəri, qədim mədəniyyət ocağıdır. Cənab Ali Baş Komandanın da qeyd etdiyi kimi, Şuşasız bizim işimiz yarımçıq olardı. Doğrudan da Şuşa uğrunda gedən döyüşlər tam fərqli oldu. Azərbaycan əsgəri mədəniyyət paytaxtımızın azadlığı uğrunda əlbəyaxa döyüşdü. Düşmən gücümüzün, iradəmizin, milli ruhumuzun qarşısında məğlub oldu. Millət vəkili xüsusilə son 17 ildə yetişmiş və formalaşmış gənc nəslin vətən müharibəsindəki qəhrəmanlığından bəhs edib. Gənclərimiz müharibənin və Azərbaycan xalqının taleyində əhəmiyyətli rol oynadı. Ona görə də bu il mədəniyyət paytaxtı Şuşada Cənab Prezident İlham Əliyev tərəfindən yandırılan bayram tonqalı rəmzi xarakter daşıyır. Bu tonqal həm də xalqımızın əbədi zəfər tonqalıdır. Azərbaycan Respublikasında koronavirus infeksiyasına 814 yeni yoluxma faktı qeyd alınıb. 342 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan redaktor nöqtaza verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 12 nəfər vəfat edib. Azərbaycanda indiyədək ümumilikdə 246.304 nəfər koronavirus infeksiyasına yoluxub. Onlardan 232.876 nəfər müalicə olunaraq sağalıb. 3.351 nəfər vəfat edib. Aktiv xəstə sayı 10.077 nəfərdir. Ölkədə son sutka ərzində 8.386, hazırki dövrədək isə 2.776.535 test aparılıb. Ermənistanın baş naziri Nikol Paşinyanın tərəfdarlarını 3 kateqoriyaya bölmək olar. Konkret nöqtaz xəbər verir ki, bunu çiçəklərin Ermənistan partiyasından olan deputat Nayrə Zöhrabyan Facebook hesabında yazıb.
Paşinyanı xəyanətkar adlandıran deputat xalqı bunu başa düşməməkdə günahlandırmamağa çağırıb. Birinci kateqoriyaya inciklər aiddir. Onlar əvvəlkilər qayıtmasında İslamı qəbul etməyə də hazırdırlar. İkincilər üçün türklərlə sərfəli ticaret Qarabağdan və həlak olanların qanından vacibdir. Üçüncü qrup insanlar isə sabah dövlətçiliyimizi itirəcəyimizi anlamırlar. Erməni deputat bildirib ki, insanların vətəndaş olmaqdan çıxmasında hər kəs günahkardır.